Şkaf 4 hərif, 4 səsdən ibarətdir. Düşmən. Düşmən 6 hərif, elə 6 səsdən ibarətdir. Rütubət. Rütubətə baxaq. Rütubət 7 hərifdir. 7 də səs var. Heyva. Heyva 5 hərif, elə 5 səsdən ibarətdir. Müqəddəs. Müqəddəs deməli, baxıram. 8 hərif, müqəddəs. Elə 8 səsdən də ibarətdir. Addım. Addım 5 hərif, 5 səsdən ibarətdir. Teatr. Uşaqlar, teatr sözündə deməli 5 hərif var. Tələffüz zamanı səs artımı baş verirdi. Əvvəlki qaydaya əsas, amma yeni qaydaya əsasən dəyişiklik yoxdur. 5 səs olaraq da qalacaq. Təbiət. Uşaqlar, təbiət 6 hərifdir, amma tələffüz zamanı araya y səsi girir, olur 7 səs. Müəllim. Müəllim əvvəlki qaydalara əsasən səs düşümü baş verirdi, amma indi dəyişiklik olmayacaq. 7 hərif, elə 7 səs olaraq da qalacaq. Neftçi. Uşaqlar, neftçidə deməli 6 hərif var, amma səs düşümü baş verir. Nifçi olur, tı səsi tələffüz zamanı düşür, olur 5 səs. Təəccüb. Təəccüb sözündə 7 hərif var. Səs olaraq da 2 qoşa ə olduğu üçün tələffüz zamanı bir düşəcək, olacaq 6 səs. Keçək 7-ci tapşırığımıza. Sözlərin təşkilində saitlərin növünə görə cədvəl üzrə qruplaşdır. Deməli, qalın, incə, həm qalın, həm incə, dodaqlanan saitli sözlər, dodaqlanmayan saitli sözlər. Gəlin baxaq bir-bir.